Salam, hər vaxtınız xeyir. Tranzaktorik dərslərimizin operatorlar mövzusunu davam edirik. Bu dərslə riyaziyyat operatorları ilə tanış olacaq. Riyaziyyat operatorları ədəd tipli verilənlər üzərində riyaziyyat əməllərinin yerinə yetirilməsi üçün istifadə edilir. Amazon'un SQL serverdə riyazi əməllərlərin digər verilənlər növləri üzərində də aparılması mümkündür. Məsələn, mətn tipli sütunların birləşdirilməsi, date time və small date kimi zaman verilənləri tipləri üzərində hesablamalar aparıla bilər. Sorğulara riyaziat funksionallığının qoyulması nə lazımdır. Proqramçılar deyə bilərlər ki, bunu proqramlaşdırma dilinin imkanları ilə də, proqramın özündə də etmək olar. Biz sorğunu alıb proqramda riyaziət əməllərini də edə bilərik. Lakin bu zaman istifadəçinin kompüteri əlavə olaraq yüklənəcək. SQL serverində isə belə hesablamalar daha sürətli yerinə yetirilir. Proqramın özündə riyazi əməllərləri edəndə SQL serverə 2 dəfə müraciət edirik. 1-ci dəfə məlumat alırıq, 2-ci dəfə isə hesablama aparılır. Riyazi əməlləri sorğuda yerləşdirsək bütün hərəkətlər bir yerdə yerinə yetirilir. Məlumat alınır və eyni zamanda riyazi hesablamalar aparılır və bütün bunlar daha sürətli yerinə yetirilir. Çünki praktikada əsasən belə serverlər daha çox gücə malik olur. Cədvəldə göstərilən riyazi operatorlar mövcuddur. Toplama, çıxma, vurma, bölmə, modulo və ya bölünmənin qalıq. Nümunə üzərində baxaq. Getdik məcburdur ki SQL serverdə adi kalkulyatorda olduğu kimi sadə riyazi əməllər etmək mümkündür. Bunun üçün baza və ya cədvəl seçmək lazım deyil. Sadəcə olaraq bu şəkildə yaza bilərik. Latin təcrübəyə əsasən belə sorğuların yazılması mənasızdır. Belə hesablamalar adətən cədvəllərdə olan real verilənlərlə aparılır. Bizə tanış olan Pabs bazasına keçək. Mətn tipli verilənlərin birləşdirilməsi əməliyatına baxaq. Müəlliflər cədvəlində adlar və soyadlar ayrı-ayrı sütunlarda yerləşir. Biz sorğumuzun nəticəsində ad və soyadın birlikdə yazılmasını istəyirik. Authors, yəni müəlliflər cədvəlində olan bütün məlumatlarla Burada ulduz işarəsi köməkçi məqsədlərlə istifadə olunur və real sorğularda istifadəsi məsləhət deyil. Burada biz sadəcə olaraq cədvəldə olan bütün məlumatı baxmaq istəyirik ki, daha sonra real sorğumuzu yazaq. İndisə ad və soyadı birləşdirərək bunu toplama və ya üstəcəl operatoru ilə etmək mümkündür. Nəticədə ad və soyad birləşdirildi və bitişik yazıldı. Bu isə biz istədiyimiz kimi deyil, ad və soyadın arasında boşluq olmalıdır. Bunu necə etmək olar? Çox sadə üsulla, üstəgəl operatorundan sonra tək dırnaq arasında bir boşluq qoyuruq və ondan sonra daha bir üstəgəl operatoru yazırıq. sorğumuzu icra edək. Nəticədə ad və soyad ayrı-ayrı -ayr yazıldı və aralarında boşluq qoyuldu. Sorğuda ədəd tipli verilənlərlə işləyiriksə, birləştirmə deyil, toplama əməliyyatı yerinə yetiriləcək. İki sütundakı verilənlər ədəd tipidirsə, biz bu sütunlardan istifadə etməklə riyazi əməliyyatları edə bilərik. Məsələn, jobs yan yəni işlər cədvəlinə baxaq. Burada iki sütun var. Min level ve max level. Max level ve min level arasında olan fergi tapaq. Soruğumuzu bu şekilde yazaq. Gördüyünüz kimi, yeni alınan sütunda max level və min level arasındakı olan fərqi görürük. Burada gördüyünüz kimi sütunun adı yoxdur. Sütuna şərti bir ad verək. Bu ada alias deyilir və bunu əlavə etmək üçün as operatorundan istifadə edilir. In this set titles cədvəlinə baxaq. Kitabın adı və qiyməti üzrə filtrinəmaydıq. daha sonra kitabın qiymətinə 10 manat əlavə edək və nəticəni ayrıca sütunda qeyd edək. Burada gördüyünüz kimi sütunun adı yoxdur. Sütuna şərti bir ad verəcək. Bunu as operator ilə edə bilərik. Digər e, riyaziyyat əməllərini yerinə yetirək qiymətdən 99 qəpiy çıxaq. Hər kitabdan 35 ədəd satsaq məbləğləri nə qədər olacaq? Onu da tapaq. Soruğumuzu bu şəkildə yazaq. Gördüyünüz kimi kitabların qiyməti 35-ə vurulur və sonda məbləği tapırıq. Qiymətləri 3 dəfə azaldsa yeni qiymətlərimiz necə olacaq? Gördüyünüz kimi price sütunundakı olan bütün qiymətlər 3-ə bölündü və nəticədə yeni qiymət sütununu alırıq. Və bu gün aktual olan bir mövzuya baxaq. Qiymətlərimizə 36% əlavə edək. Bunu bu formada yaza bilərik. Yeni sütunda price sütununda olan bütün qiymətlərə 36% əlavə edildi və yeni qiymətlər yeni sütunda yazıldı. Və sonda 3-ə böldükdən sonra bölünməyən qalığı tapaq. Məsələn 20 3-ə bölünmür. 20-nin daxilində tam olaraq 18 3-ə bölünür. Yerdə qalan qalıq isə 2-dir. Buna görə də nəticədə 2 alırıq. Bunu bu şəkildə yaza bilərik. Və nəticədə görürük ki, 23-ə böləndə bölünməyən qalıq 2 alınır və həmçinin digər qiymətlərində də bölünməyən qalıqlar tapılır. Bəzi nəticələrimizdə 0 görürük. 0 barədə biz növbəti dərslərimizdə danışacağıq. Sadəcə olaraq qeyd etmək istəyirəm ki, riyazət əməllərində belə nəticələr proqram təminatında bəzi problemlər yarada bilər. Buna görə də bəzən 0 sıfırla əvəz edilir. Bunun üçün daxili is null funksiyası mövcuddur. Sorğumuzu bu şəkildə yaza bilərik. Gördüyünüz kimi price sütunundakı olan null qiymətlər 0-la əvəz edildi və 0-a 10 rəqəmi əlavə edildi. Həmçinin ikinci nəticədə 0-dan 2 rəqəmi çıxıldı və nəticədə -2 nəticəsini alırıq. Mətn tipi ilə verilənlərə ədəd əlavə etsək nə olacaq? Standarta görə tiplər avtomatik konvertasiya edilməlidir, lakin SQL Server-də bu avtomatik olmur. Bunun üçün cast funksiyasından istifadə etmək lazımdır. Bu barədə də irəlidəki dərslərimizdə danışılacaq. İndi isə sadəcə olaraq baxaq, mətn tipinə ədəd necə əlavə olunur. Bu şəkildə yazsaq sax mesajı alır. Çünki title sütunundakı verilənlər mətn tipindədir və mətn tipinə biz ədəd tipində olan 10 rəqəmini əlavə etmək istəyirik. Bunu etmək üçün sorğumuzu bu formada yazmalıyıq. Gördüyünüz kimi, titles, yəni kitabların adına sonda 10 rəqəmi əlavə edildi. Hələlik bu qədər. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti dərsimizdə görüşənədək. Növbəti dərsimizdə sətir operatorları barədə danışılacaq.